Ötən gün axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkəçər rayonunun Əzizli və Yuxarı Şorça yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarı Ayırm və Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərinə müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş açdı. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb.